Birçok ailenin cüttüyü narahat eden problem sonsuzluk. Siz de bundan eziyet çekirsinizsen noyabrın 25'inde diğer şey yapmak güzeldir. Azerbaycan'da 800'den çok aileye sevinç vəhf edən peşəkar mütəxəssislər Hint klinikasından Rajani Chandra ve Rona Kimelo değerli məsləhətlərini verəcəklər. Övladının sağlamlığını düşünən valideynlər üçün de mütəxəssis məsləhəti olacak. Saat 14.00'da ekran karşısında. Bundan başqa ağrılardan qurtulmaq üçün unikal üsulumuz var. İğnəsiz, dərmansız çare. Bu metodu isə dərini cavanlaşdırır, üzü təravətləndirir. Yaşama gözəldir, mütləq izləyin.